Başlayın. 1, 2, 3. Bir form. Tərsdən. Tərsdən. Yenə uyğuş language. Hə? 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 Ay, bilmirəm bunu nə deyilədim. Biraz video çəkmək üçün anlayıdır sanırım. Yenə suyundan olan. Sizi başa çıxacaq. Sizi çıxacaq. Çabır mənim, niyə yemiş? Bela okuma bana burada. Senin Allah bin türlü bela. Oku lan oku, tamam oku, bela oku. Senin okuduğun bela tutar mı lan? Saçımı ortadan yaşlı, öz bir tərəfə yaşlı, ayır. Gözəlsən, sən elə gözəlsən, gözəlsən. Niyə gülürsünüz, mən niyə gülürsünüz? Məli, oradan götürərsiniz, mən paylaşacağım. Çox güzəl. Ay, bu laf əl. Al, onsasın. Hələşə, daha belə gülümsən. Elə bir şey sən başa güllə dayıblar, gücünlə dənə. Başka? Allah rəhmət eləsin. Sarış biraz yüksək səs. Qus qatır. Hə, necə? Hə, atlanır, biri atlanır. Düzgün qabağında çapar. Ay, mənim səkimi. Mənim səkimi. Mənim səkimi. Mənim səkimi. Mənim səkimi. Mənim səkimi. Mənim Ormanın kızları ne sevmelidir? Seni değiller, beni değiller, seni değiller, seni değiller. Belə durun, belə durun. Belə durun, belə durun. Videoda gördükləriniz, istəmədir. Videoda gördükləriniz, tələbələr. Eləmək cümlə. O qədər savadın sanır, yəni. Tüm boşa etməməsindən son dəfə alınır. Hazırsınız? 1, 2, 3, tələbələm mən. Eləmək. Bilir miyim? Sonra hiç başlayalım. Kapan şimdi, bana sakarsan işte. Mami'de çiğene var, nereye girdin? Düşmüş nereye? Ay, ben yardım oldum. İstimata ismen içerisine almış satır. Ben daha başlayayım. Aha. Özel. Çeksin. Ben Alice Guliyeva, Cahit Bilmerkezi. Ağabey, ne diyor ki? Değil de. Yox, tabi, hər kəs başlayamışsan, hələ onu qor. Bu mesin kəndi fərqinə vardım ki, tam sevgililərim çox sevdim. Və bu mənə işgəlidir, işləm, tutmam, görsün. Baxma, səndir. Bataqlı da qəpək. Bu mesin kəndi fərqinə vardım ki, gələt. Çox sevdim, mənim atam özəm də çəkçədən sonra ətrafımda onun tədris mərkəzlərini araşdırdım və qərara gəldim ki, sizin ev tədris mərkəzlərinə yaxınlaşmadım. Sizin ne gözün adını? Ne gözün adını? Simel.